Bütün əməliyyatlarda ölüm riski var. Buna baxmayaraq dünyada və ölkədə sağlamlıq üçün deyil, gözəllik üçün de edilən plastik əməliyyatların sayı artmaqdadır. Xüsusilə qadınlar arasında dəb halını alan bir neçə cərrahi əməliyyatlar var ki, Onlardan biri də süd vəsinin böyüdülməsi və ya kiçildilməsi əməliyyatıdır. Bəs gözəllik qurban tələb edir deyəndə, qadın xoş xarici quruluşuna görə analıq kimi müqəddəs vəzifəni natamam mı icra edir? Süd vəzi xərçəngindən əməliyyat olan qadınlar dünyaya gətirdikləri körpələrə süd verə bilirmi? Sualımızı Bakı Sisi Hospitalın uzman plastik cərrahı Elməddin Əvəzzadə cavablayır. İmplantla süd, süd vəz böyütmələrindən sonra analar uşaqlarına süd verə bilərmi? Bəli, verə bilər. Çünki biz implantla süd vəz böyüdülməsində implantı məmənin altında olan böyük torakal əzələnin altına qoyduğumuz üçün məmənin vəzinə heç bir zərər vermirik və ondan sonra analar uşaq dünyaya gətirə bilər və onları südlə bəsləyə bilər. Bir çox tədqiqatlar göstərir ki, gözəllik üçün əməliyyat etdirən qadınlar psixoloji olaraq daha rahat və firavan həyat sürür. Komplekslərdə qurtulma, onları sosial həyatını da müsbət tərəfə dəyişir.